Hər vaxtınız xeyir əziz kanal izləyiciləri. Bugün yenə İsmail rayonunda bir mülkümüz çıxıb satışa. Ev belə bir evdir. Bağı, çox gözəl bağı var. Düzdür, həyətin otu hələ təmizlənməyibdir. 10 sot həyəti var. 10 sot həyəti var. Hər bir şey qaydasında. Qaz, su, işıq şotçikləri var. Ev yaşayışa yararlıdır. Bax. Ana, bağı, baxçası çox gözəldir. Ha, əriyə ağacıdır. Fındığıdır, almasıdır, alçasıdır. Hər bir ağaçdan var. Çox gözəl, səliqəli bir həyətdir. Sadəcə yenə deyirəm, otu təmizlənməyib, bax. Belə bir evdir. Məldən buradan evin yan tərəfini göstərim. Hamam tuvalet evin yan tərəfindədir. Su çəni var, ehtiyat. Bax, buradan evə daxil olduq. 50 manat. Bax, buranı daxil olanda belə bir qonaq otağıdır. Geniş. 5 metrənin 10 metriyə. Üzr istəyirəm, 8 metriyə. Eyni uzunudur. Burada mətbəxin yeridir. Bura bir yataq otağıdır. Bura ikinci yataq otağıdır. Çox səliqəli şəkildə. Ana, xudmanı bir evdir. Ev qeyd edeyim ki, təhqiqat tikilibdir. Yəni, marağı olub soruşanlar bilsin. Dama çıxışdı buradan. Nə suallar olsa, kanalımızda əlaqə telefonuna zəng edib məlumat ala bilərlər. Çox sağ olun, vaxtınıza görə.